Mən məşqçi olaraq həsrətə gördüm ki, həsrət istəmədi. Nə barədə istəmədi? Çempion olmaq istəyir daha. Düheytdə görüşü udmağı İran daha çox istəkliydi, o da uddu. O görüşü sırf İranın həsrətini daha çox istədiyi hiss olunurdu. Rəqib səhv eləmək üçün də işləmək lazımdır. Hə, İstəyib işləmək gətirib səhv eləmək. Duraq burada güləşək, siz səhv eləməyin, mən sizin üstünüzə gəlməyim. Xala bilməyəcəm. Razısınız da onda mənim fikrimlə. Mən əvvəl dedim ki, yəni cəhd olmadı. Cəhd olmadı. Təbii ki, bəs istəmək olur da, istəmək üçün cəhd eləmək lazım. İstəməsən də cəhd eləyərsən. Məsələn, mən bəlkə elə burada deyəsin, məsələn, o parter vəziyyətində hansı ki biz ümid eləyirdik ki, qaldıra bilər. Orada səhvi var idi, məsələn, Həsənin həsrəti. Səhv. 2-3 dənə orada böyük səhv var idi. Yəni düzgün. Böyük səhv var idi. Mən əvvəldə demişdim, İranlılar biraz belə müdafiə, sürüşüb müdafiələrdir. Demişdim, üstünə elə bizim güləşdirdə yüklə çiyinlərini ki, qaçmasın. Yüklədi çiyinlərini, qaçmadı. Amma orada rəqib bağlamışdı qolunu, həsrət ayağını salmaydı ora. Orada bir iki hərəkət var ki, onu eləyib açmaydı, açmadı. O birisi fəndə keçdi, sürdü artıq vaxt çox keçdiyindən qaldırdı. Qaldırdı, aha. Xırda dediyimiz o, yəni idmançı həmin anda bəlkə də dünya çempionu qızılını əldən verir.